Resulü sallallahu aleyhi ve sellem buyurur, Əlamətuş şəkir ərbəətu. Şükür edənin nişanəsi, şükür etməkliyin əlaməti dörddür. Əşşükru fin-nə'mə. Biri var, nemətin müqabilində şükür. Yəni, insanın əlinə bir nemət gələrsə, Allah tərəfindən, insan bunun müqabilində şükür edirsə, bu şükür etməkliyin bir əlamətidir. İkinci buyurur ki, və səbru fil-bəla. Bəlaların müqabilində olunan da səbir şükürdür. Ki, dedik, şükür nədir? Qarşı tərəfdən gələnə bir növ razılığını bildirmək. Əgər bu bəla Allahdandısa, yəni Allahdan gələn bəlaya, müsibətə insan səbr edirsə, bunun özü də bir şükür etməyin əlamətidir. Çünki insan ona səbr etməklə özünün razılığını bildirir, dözümlülüyünü göstərir, razılığını bildirir. Bunun özü də nədir? Şükür etmək. Sonra buyurur, vəl-qunu'u bi-qismillah. Allahın onun üçün təyin etdiyinə, məsələn, Allah ona ruzi nə qədər təyin edibsə, Allahın təyin etdiyinin müqabilində qane olmaq. Bunun özü də bir şükürdür. Yəni, əlinə gələn az nemət olar, çox nemət olar, fərqi yox. Hər nə əldə edirsə, onun müqabilində yəni qaniyyətçiliyini bildirmək. Bu, özü də şükürün əlamətlərindən. Dördüncü, və la yəhmədu və la yuəzzamu illallah. Yəni, insan ancaq tərifi, həmdi, əzəmətli bilməkliyi ancaq Allah üçün etməlidir. Yəni, Allaha həmd etməlidir, Allaha əzəmətli bilməlidir. Bunun özü də nədir? Şükür etməkliyin bir əlamətidir.